Muğam, aşıq sənəti, klassik musiqi, müxtəlif xalqların etnik musiqisinə həsr olunan muğam axşamları, aşıq musiqisi axşamları, etnik musiqi inciləri, unudulmayanlar, dastan gecələri kimi bir sıra layihələr həyata keçirən Beynəlxalq Muğam Mərkəzi, əminəm ki, mənim qədər sizin də sevimli mədəniyyət məkanınızdır. Asudə vaxtlarımızı xoş və mənalı keçirmək üçün üz tutduğumuz Muğam Mərkəzinə yeni status verilib. Ölkəmizdə ilk dəfə mədəniyyət müəssisəsinə beynəlxalq statusu verilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən ölkə həyatının digər sahələri kimi mədəniyyətin bütün istiqamətlərinin inkişafı daim diqqətdə saxlanılır. Eyni zamanda 1-ci vitse-prezident Heydər Əliyev Fondunun rəhbəri Mehriban xanım Əliyevanın təşəbbüsü və dəstəyi ilə mədəniyyət xadimlərinin sosial şəraitinin yaxşılaşdırılması, yaradıcılıq imkanlarının genişləndirilməsi ilə bağlı mühüm işlər həyata keçirilir. Bu işlərin davamı kimi Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 22 oktyabr 2024-cü il tarixli qərarı ilə Mədəniyyət Nazirliyinin tabeliyində fəaliyyət göstərən Bakıdakı Muğam Mərkəzinə beynəlxalq statusu verilib. Qeyd edək ki, Muğam Mərkəzi ölkəmizdə qanunvericiliklə beynəlxalq statusu alan ilk mədəniyyət müəssisəsidir. Yeni status uzun illərdir paytaxtımızın aparıcı konsert müəssisələrindən biri kimi fəaliyyət göstərən mərkəzdə çalışan insanların maddi rifahının yaxşılaşmasına səbəb olacaq. Onu da bildirək ki, Nazirlər Kabinetinin 21 oktyabr 2024-cü il tarixli qərarı ilə mədəniyyət təhsisatlarına xüsusi statusların verilməsi qaydasının və xüsusi status almış mədəniyyət təhsisatlarının işçilərinin aylıq vəzifə maaşlarına müəyyən edilmiş əlavələrin təsdiq edilməsi haqqında Nazirlər Kabinetinin 2016-cı il 5 oktyabr tarixli 382 nömrəli qərarında dəyişiklik edilib. Qərarla 2016-cı il 5 oktyabr tarixində təsdiq edilmiş mədəniyyət təhsisatlarına xüsusi statusların verilməsi qaydasının müvafiq bənd və hissələrində akademik sözündən sonra beynəlxalq sözü əlavə olunub.